Azərbaycanda həkim koronavirustan ölüb. Bir az o xazı istinadən xəbər verir ki, ali dərəcəli neyrocərrah, neyronkolog Əmrəddin Rəcəbov bir müddət əvvəl COVID-19 infeksiyasına yoluxub. Xəstəxanaya yerləşdirilən həkim aparılan müalicələrə baxmayaraq, ötən gün xəstəxanada vəfat edib. Bu barədə onun həmkarları tibb işçiləri sosial şəbəkədə də paylaşım ediblər. Əməkdar artist Cavanşir Məmmədov maraqlı açıqlaması ilə diqqət çəkib. Unikal Ork xəbər verir ki, onda görüşək proqramına qonaq olan ifaçı baxım sirlərindən danışıb. Kişilərin üz baxımı, saç həkimi kimi özünə qulluq məsələlərinə toxunan sənətçi yaxın zamanlarda plastik əməliyyat etdirəcəyini açıqlayıb. Uzun müddət əvvəl saç əkdirmişəm. Mənə sual verirlər ki, sən nə edirsən ki, belə cavan qalırsan. Hər 6 aydan bir müalicə kursu keçirəm. Vitaminlər və orqanizm üçün başqa faydalı dərmanlar qəbul edirəm. Bu dərmanlar da orqanizmdə hansı bölgədə fəsad yaranarsa, onu tez zamanda aradan qaldırır.